يا أرحم الراحمين إياك نعبد وإياك نستعين. يشاء الله أنطعم من لا يشاء اتبعوا من لا يسألكم أجرا. Obrazlar bugün her birimizin yaddaşındadır. Ben diyerdim ki, eleyen natıklar da çok güzel vurguladılar ki, Azerbaycan medeniyetine büyük töhve vermiş Zenci. Havasti, Şöhret Ordenli, Prezident Tavavuşçu, Cehra Cakar. Hürmetli, elbette onun bütün halk artısı adına layık görülüyor. Şöhret Ordeni ile mükafatlandırılıyor. Var, falan yok. Xəstəliyi çox idi onun, ürək çatışmamazlığı var idi. Bundan sonra şəkər idi. Neçə il bundan qabaq, bir 10-10 bilimindən qabaq o şəkəri koma düşmüşdü. Onu Nəfçilər xəstəxanasına apardıq, oradan da qaytardılar 4 nömrəli. Sarayın özbəz olan, banisədə orada malicə olundu. İndi bu dəfə mənə imkan vermədi ki, onu mən banisəyə aparım, açmadı qapını. Ona görə də bu vəziyyət alındı. Öz vəsiyyətinə uyğun Quba şəhərində, Qubada doğulub, Boyabaşa çatdığı üçün Quba şəhərində dəfn olunmasını arzulayıb və onun bugün burada dəfn olunması bizim Mədəniyyət və Turizm Nazirliyi şəxsən Cənab Nazirin öz nəzarəti və diqqəti altındadır.